Aktyorlar Fərda Xudaverdiyevlə Müşfiq Şahverdiyev arasındakı incikliyə son qoyulub. Sənətçilər barışıblar. Bir araya gələn aktyorlar şəkil çəkdirərək sosial şəbəkədə paylaşıblar. Müşfiq Fərda ilə olan fotosuna hər şeyi zaman həll edir. Bugünkü kimi yaxşı dostlar sağ olsun, çalışaq mehriban olaq qısa şərhini yazıb. Fərda isə birlikdə olan şəkillərinə Asimanla İsabala yenidən sizlərlə sözlərini qeyd edib. Qeyd edək ki, Fərda ilə Müşfiq sonuncu dəfə Niyə filmində birlikdə çəkiliblər. Model Rüstəm Cəbrayılovun toyu olub. Ötən ilin yanvarında Aysel adlı xanımla nişanlanan Cəbrayılovun toyu pandemiyaya görə təxirə düşmüşdü. Cütlüyün xeyir işi paytaxt restoranlarından birində keçirilib. Məclisə şov biznesdən az sayda adam dəvət olunub. Onlar arasında müğənnilər Roza Zərgərli, Cin, Yaşar Yusubov yer alıblar. Qeyd edək ki, Rüstəm və Aysel toyu ötən ilin aprelində etməyi planlaşdırırdı.